Moskvadan bizi izləyən hər kəsi salamlayırıq. Dünyanın harasından bizi izləməyinizdən aslı olmayaraq, sizin Ramazan bayramınıza təbrik edirik. Ağaclar ətraf yaşıllaşdıqca Moskva biraz da gözəlləşməyə başlayır, amma hava yenə də soyuqdur. Rusların Pasqa adlı bayramı var və bu bayramın milli şirniyyatı Klyuch adlı bu şirniyyatdır. Hal-hazırda bayram ərefəsi olduğu üçün Klüç şirniyatı mağazalarda çox satılır. Üzəri rəngbərəng olur, içində kişmiş rəngli şirniyatlar qoyulur. Dadı piroq dadına oxşayır. Ruslar bu bayramda yumurta bəzəyirlər və rənglənmiş yumurtaları səbətlərə yığırlar. Bu gün balıq qızardacam. Balığı əvvəlcədən doğramışam və duzlamışam. Balıqdan əmlə də vermək istəyirəm. Əmlə verdiyim tikəni çox da qızartmayacam. Ziyanı olmasın deyə. Emilə birlikdə evdən çıxdıq, marketə gedəcəyik əvvəlcə, daha sonra Emilə gəzdirəcəm parkda. o zaman şimurlarda satılır. Eyni bizim Novruz bayramında bəzədiyimiz kimi hər bir nimətə şükür. Fərid marketdən gələndə evə alış-veriş edib. Burada hinduşqə ürəyi var, onu qəşəb bişirmək istəyirəm. Sizə də göstərəcəm necə hazırlayacağam. Zeytun aldıq Fərid. Mən xoşlayıram badımcan, tərəvəzli badımcan. Ağ pendir. də fəridin sevimli meyvəsi çiyələk. İndi şqanın ürəyini doğradım, qaynatdım. İndi isə yer köküylə, kələmlə, soğanla birlikdə bişirəcəm. Mən Yer kürkünü tələmlə soğanla qızartmalı xoşlayıram. Dadı şirin bir dadı olur. hazırlayacağam bu gün. 3 yumurtanı qarışdırdım, üzərinə qatıq əlavə etdim. Sonra üzərinə şəkər tozu əlavə edəcəm. Şirin vanil, yarım stakan yağ və daha sonra un ilə kabartma tozu ilə birlikdə qarışdıracağam. Gitaboyasından istifadə edirəm. Yaşıl rəngim olmadığı üçün sarı rənglə mavi rəngi bir-birinə qatıp yaşıl rəng aldım. Kroqum hazırdır. Üzərinə kərə yağı ilə bişmiş balıqla hazırladığım, bişmiş südlə hazırladığım kremnə vururam. Daha sonra isə üzərinə gozlakası tökəcəm və ə, şirin qoruq qoyacağam. evəli soyuq bir desert alındı. Oruç tutanlar niftərdən sonra bəyənəcəyi çox gözəl bir ləzzətdir. Mütləq sınaqdan keçirdin, çox bəyənəcəksiniz. Bu günlük bu qədər dostlar. Qismət olsa növbəti videolarda görüşərik. Hələlik